Paradda ilkin olaraq meydana Azərbaycan Respublikasının dövlət bayrağı gətiriləcək. Daha sonra Şuşaya sancılan zəfər bayrağı meydanda olacaq. Bunu modernaza müsahibəsində Azadlıq meydanında keçiləcək zəfər paradının aparıcısı polkovnik Abdullah Qurbanı bildirib. Abdullah Qurbanı Şuşaya sancılan bayrağın meydana Zard Məmmədov tərəfindən gətiriləcəyini deyib. Bayrağın meydana şuşan alınmasında hərbi əməliyyatların keçirilməsində müstəsna xidmətləri olan möhtərəm prezidentimizin sərəncamı ilə general-major ali hərbi rütbəsinə bir az öncə vətən müharibəsi qəhrəmanı fəxri adına layiq görülən Qarabağ xanlığının Şuşa qalasının əsasını qoymuş Pənahalı Xan Cavanşirinəsindən olan və Şuşa azad olundandan sonra şəhərin ilk komendantı təyin edilən Zaur Məmmədov qətirəcə. Zəfər paradında həm də döyüşlərdə xüsusi ləfərlənən ilməyə yaxın hərbi hissənin döyüş bayraqları nümayiş olunacaq. Pakovnikin sözlərinə görə Türkiyədən gəlmiş 200-ə yaxın mehmançıq da Azərbaycan askərinin sevincinə qoşulacaq. Paradda Türkiyənin bayrağı ilə irəliyəcəklər. Abdullah Qurbani paradı canlı izləmək istəyən vətəndaşlara icazə verilib-verilməyəcəyinə də aydın gətirib. Rəsmi qonaqlar, diplomatik orquslar nümayəndələri meydandakı sektorlarda olacaqlar. Bu baxımdan hər cəhətdən ehtiyatlı olmaq lazımdır. Biz erməni kimi virusa qalib gəlməyiksə, koronavirusa da birlikdə qalib gələcəyik. Amma Azneft meydanına qədər hər kəs paradı izləyə biləcək. Doğrudur. Bu sevinci hamı yaşamaq istəyir. Amma yaxşı olar ki, pandemiyayla əlaqədar vətəndaşlarımız paradı televiziyadan izləsinlər. Bu gün çox möhtəşəm gün olacaq. Onda deyim ki, parad boyunca Hərbi Dəniz Qüvvələrinin və Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin döyüş gəmləri, katerləri də parad getdiyi anlarda Xəzərin sahil sularında sıralanacaqlar.